Mobil Dünya Kongresindən 5 gün əvvəl fevralın 20-sində San Fransiskoda Samsung özünün yeni flaqman cihazlarını təqdim etdi. Təkcə smartfon təqdim eləmədi təbii ki, amma ən diqqət cəlb edən məqam, daha doğrusu ən diqqət cəlb edən smartfonlar Samsung Galaxy S10 idi. Flaqman bayraqdar smartfonları oldu. Kontakt yayım sponsorluğu ilə Barcelonadan yayımlarımız davam edir. Əlavə olaraq qeyd edək ki, Samsungun Azərbaycanda rəsmi distributoru Kontakt mağazalar şəbəkəsidir və bu cihazları Azərbaycanda Kontakt.dan əldə edə biləcəksiniz. Keçək cihazlara baxaq görək Samsung bizim qarşımıza hansı smartfonları çıxarır. 3 ədəd smartfon təqdim edib S seriyasında, yəni S10-da, S10 sadə versiyada, S10 Plus və S10i nisbətən büdcəli smartfonu bizə təqdim edir. Əslində dizaynlar təxmini olaraq eynidir. Bəzi funksiyalarına görə fərqlənirlər. Exynos'dan istifadə olunub, Exynos 9820 prosesorundan istifadə olunub. Bu bizim region üçündür. China və USA bazarı üçün isə Snapdragon 855-dən istifadə edir bu cihazlar. Bu 7 nanometrli prosesordur. Əslində mən də istəyərdim ki, bizim region üçündə sırf bu prosesorlardan istifadə olunsun. Daxili yaddaşa görə də fərqlənirlər. Daxili yaddaş deməyə, daha doğrusu operativ yaddaşa görə S10i-də 6 GB-lıq RAM quraşdırılıb. Digər cihazlarda isə 6 və 8 olmaqla, yəni ROM-a görə daxili yaddaş quraşdırılıb. Dizaynları təxminən eynidir. Hər iki tərəfdən Corning Gorilla Glass 5 şüşəsi, daha doğrusu ön hissədə 6-dır, arxada isə Corning Gorilla Glass 5 ilə qorunur. S10 Plus-a da aiddir bu, S10-a da aiddir və S10i büdcəli variantına da aiddir. Və innovasiyalara gəldikdə, yəni həmin gecə danışılan əsas məqamlardan biri barmaq izi skanının ekrana inteqrasiya olunması idi. Həm S10-da, həm S10 Plus modelində biz barmaq izi skanının ekrana inteqrasiya olunduğunu görürük. Bunu eləyən ilk smartfon markası deyildi. Biz bunu Mate 20 Pro'da da görmüşdük. Ultrasonik bir barmaq izi skanından istifadə edir ekranda. Dediklərinə görə sürətlidir. İndi biz burada test eləyə bilmirik, amma büdcəli modelində artıq barmaq izi skanı ekranda yer almayıb. Çünki biraz aşağı modeldir. Təbii ki, bunlar ekran ölçülərinə görə bir-birindən fərqlənirlər. Mən sizə əslində S10 və S10 Plus arasındakı əsas fərqliyi göstərmək istəyirəm. Bu ön kameralardadır. S10 Plus-ın ön hissəsində 2 ədəd kamera yer alıb. S10-da isə 1 ədəd kamera var. Digər S10-də isə S10-da olduğu kimi 1 ədəd kamera ön hissədə yer alıb. Mən əslində bu cihazlar haqqında danışmağı burada dayandırıb S10 Plus haqqında danışmaq istəyirəm. Əsas flaqman ən güclüsü budur. Baxaq görək bizə hansı keyfiyyətləri bu cihaz təqdim edir. Samsung 6.4 düymlü bir ekrandan istifadə edib burada. 87,5% ekran gövdə nisbəti var. Bunun da bu qədər yuxarı olma səbəbi ekranda olan kameraların çox səliqəli bir şəkildə ekranın içərisinə doğru yerləşdirilməsidir. Ümumiyyətlə, Samsung ekran mövzusunda çox yaxşı şirkətdir və istehsalçısıdır deyənə öz smartfonların ekranını mükəmməl bir şəkildə dizayn edir və AMOLED bir displeydən istifadə olunub, amma bu sadə AMOLED deyil, daha təkmilləşdirilmiş bir AMOLEDdir, yəni Dynamic AMOLEDdən istifadə edibdir. Bundan əlavə deyim ki, 526 ppi-dir, yəni hər düymə 526 piksel düşür. Ekran gövdə nisbətini yenə də qeyd edim ki, əslində çox yaxşı nisbəti əldə etməyə bacarıblar və ön hissədə Corning Gorilla Glass 6 protektoru var, ekran qoruyucusu var, yəni ekranda cızılma və qırılmalar olmaz, davamlıdır və nisbətən kənarlara doğru əyilməsi çox yaxşı bir görünüş yaradıb. Yəni ekran mövzusunda bu cihaz idealdır deyə bilərəm. Qeyd elədiyim kimi Samsung bu cihazlarda Exynos 9820 chipsetindən istifadə edir. 8 nanometrli chipsetdir. Təəssüf ki, bizim bazarda bu chipsetlərlə gəlir. Mən istəyərdim ki, Snapdragon 855 ilə gəlsin. Bunu USA və China bazarları üçün həmin 7 nanometrli chipsetləri həmin bazarlar üçün təqdim edirlər. Amma 9820-də alternativ olaraq elə də pis prosesor deyil. Yenə qrafik oynadıcı tərəfdə isə yenə də ikili bir şəkildə təqdim olunur. Mali G76 ilə təqdim olunur bizim bazarda. Amerika və belə Çin bazarında isə Adreno 640 ilə
təqdim olunur. Belə deyək, hər iki qrafik oynadıcısı demək olar ki, ən son oyunları kifayət qədər yaxşı bir şəkildə aça bilir. 6 və 8 GB-lıq RAM seçimləri ilə təqdim olunur, amma maraqlı bir məqam var və 1 TB daxili yaddaşa sahib 12 GB RAM-la təchiz olunmuş bir versiya da var. Bu Samsung Galaxy S10 Plus-ın xüsusi bir versiyasıdır. Keramika ilə əhatə olunub və həmin versiyada Samsung mühəndisləri 1 TB-lıq bir daxili yaddaşa yer ayıra biliblər. Həqiqətən bu çox böyük bir yaddaşdır. Adamlar kompüter təqdim edib sanki. 12 GB da RAM var. Yəni RAM texniki göstəricilər baxımından Samsung Galaxy S10-a, S10 Plus-a söz deyə bilmirik. Samsung arxa hissədə 3 ədəd triple kameraya yer verib. Keçən il adətən biz ikili kameraları görürdüksə, bu il flagman smartfonlarda üçlü kamera var. Əsas kamera 12 megapikseldir. Ənənəvi olaraq f1.5 və 2.4 diafragmalar arasında keçid edə bilir və yaxşı kameradır. Geniş şəkillərin, wide şəkillərin çəkilməsi üçün idealdır. Bundan əlavə başqa bir kamera da var. 12 megapiksellik f2.4 diafragmalı. Telefoto üçün nəzərdə tutulmuş optik şəkil yaxınlaşdırmada istifadə olunan bir kameradır. Və sonuncu, üçüncü bir kamera da var. Ultra wide şəkillərin çəkilməsi üçün bu dəfə 16 megapikselli bir kamera yerləşdiriblər bura. f2.2 diafragma ilə çox geniş buzaqlı şəkillərin çəkilməsi üçün nəzərdə tutulub. Həm S10 Plus-da, həm də S10-un özündə bu üçlü kamera yer alıb. Sağında isə flash quraşdırılıb. Diqqəti cəlb edən əsas məqamlardan biri də Samsungun ön hissəsində olan ekranın üzərinə yerləşdirilmiş kameralardır. İkili dual kameradan istifadə ediblər öndə. Kameralardan biri 10 megapikseldir, 1.9 diafragmaya sahibdir. Digər isə 8 megapiksel, 2.2 diafragma ilə bizə gəlib çatır. Bu da o deməkdir ki, artıq qarşı tərəfdə də geniş buzaqlı şəkilləri çəkə bilirik. Yəni ön hissədə geniş buzaqlı selfilər çəkəndə, çoxlu dostlarla olanda, orada selfie çəkəndə bizə kömək olur. AR emoji dəstəyi də var. Əslində ön kamera mükəmməldir. Kameranın megapiksel dəyərlərini bir daha xatırladım. 10 megapiksel və 8 megapikseldir və bir yaxşı xəbər də var ki, ön kamera ilə 4K videolar çəkmək olur. Samsung Galaxy S10-da 3400 mAh bir batareya var. Qardaşı, böyük qardaşı S10 Plus-da isə 4100 mAh batareya quraşdırılıb və təqdimatda önə çıxarılan məqamlardan biri də reserve charging idi, wireless reserve charging. Biz bunu bundan əvvəl Huawei Mate 20 Pro-da gördük və çox yaxşı çalışırdı və Samsung da bunu elədi. Buradan reserve chargingi aktivləşdirdikdən sonra siz wireless charging texnologiyasını dəstəkləyən telefondan enerji ala bilirsiniz. Gördüyünüz kimi aktivləşdi və əslində mən testlərim zamanı buna baxdım. Elə də qabardılsa da əslində çox da güclü enerji toplamır. Sadəcə mən belə başa düşürəm ki, brendlər biz bunu elədik, yanaşaraq, belə yanaşaraq bunu təqdim edirlər. Çünki 5 dəqiqə, 6 dəqiqə 2-3% enerji güclə toplayır. Yəni hətta 10 dəqiqələrə çıxır bu. Məncə bu texnologiya daha da təkmilləşəcək gələcəkdə və yaxşı bir vəziyyətə gələcək. Biz burada əsas innovasiya gördük, ekranda barmaq izi texnologiyası, bundan əlavə belə deyək, batareyada wireless charging-i gördük. Əlavə olaraq batareya 15 wattdır. Əslində bu mənə biraz az görsənir. Çünki Mate X-də artıq Huawei 55 watta keçdi. Bu fantastik bir göstərici idi. Samsung hələ biraz geridə qalıb bu mövzuda. Məncə biz daha böyük belə deyək, vaxtla enerji təmin olunmasını gözləyirdik. Çünki artıq insanların vaxtı yoxdur enerjiyə çox vaxt sərf eləsinlər. Amma baxaq görək gələcəkdə bu texnologiya hansı istiqamətdə inkişaf eləyəcək. Azərbaycandan Kontakt media dəstəyi ilə, daha doğrusu bizə media sponsorluğu, yayım sponsorluğu ilə bizim video icmalları Barcelonadan izləyirsiniz və biz buradayıq, hələ icmallarımız davam edəcək. Bunun üçün YouTube kanalımıza abunə olmağı və bizi izləməyi, videolarımızı dostlarınızla paylaşmağı unutmayın.